Ağzı bir 30 santlıq bir bıçağı. Hadisə Neftçilər Parkında baş verib. Gördü ki, kız orada çabalayır. Yoldaşı da yanındaydı. Bakıda qətl hadisəsi olub. Hadisə Suraxanı rayonu Qaraçuxur qəsəbəsi Mehpalıyev küçəsi ərazisində yerləşən Neftçilər Parkında baş verib. Bakı şəhər sakini 45 yaşlı Natiq Zakiroğlu Məhərrəmov 39 yaşlı arvadı Sevinç Tofiq qızını bıçaqlayaraq öldürüb. Hadisədən sonra kişi polis əməkdaşları tərəfindən saxlanılıb. Parka gəzintiyə çıxan sakinlər hadisədən necə xəbər tutduqlarını dəhşət içində danışdılar. Onlar bildirirlər ki, qızı bıçaqlayan şəxs arvadı haqqında qəddarlıqla danışıb. O bildirib ki, ona bu da azdı. Gəzintiyə çıxanda gördüm topada bir adam var. Gördüm ki, uzaqdan baxdım, bir dənə adam bu bardurun qırağında uzanıb. Yaxınlaşdıq, qızdır. Qız qadın xaylağıdır. Qadın xaylağıdır, baxdım başının yanında da qan tökülür. Bir oğlan da ki, qaçır, dedilər bu onun yoldaşıdır. Deyir buna, bu da azdır. Bu məni boğaza yığıb. O özü də nəşələnmiş kimi bir dənə bir insana oxşuyurdu. Nəşələnmiş. Bıçaq da ki, 30 santı, ağzı bir 30 santlıq bir bıçağı. Dedilər bax boğazından vurub, ciyarından vurub, mən onu bilmədim də. Skoru da çox gec gəldi. Çox gec gəldi. Ola bilər vaxtında gəlsəydi, onu xilas eləmək olardı. Hələ döyünürdü, ürəyi döyünürdü, başı tərpənirdi və belə. 7 iradələri idi. Gördü ki, kız orada çabalayır. Yoldaşı da yanındaydı. Bıçaqlamışdı, qan aparırdı. Skoru da gec gəldi. Polislər hamısı yığıldılar. Ondan sonra da bilmədim nətər oldu. Parkda gəzirdik. Bir də eşitdik ki, burada səs-küy var. Gəlib yaxınlaşanda gördük ki, arvadını qətlə yetirib. Sonra böyle nədən olub? Dedilər bəs kimlənsə görüb, ya telefonla danışanda görüb. Yəni qısqanclıq rəzmində öz yoldaşını qətlə yetirib. Faktla bağlı Suraxanı rayon prokurorluğunda cinayət işi başlanıb. Əməli törətməkdə şübhəli bilinən şəxs artıq təqsirləndirilən şəxs qismində cəlb olunub. Nərminə Kamalova, Arif Əliyev, APA TV.